Prezident İlham Əliyev noyabrın 9-da Amerika Birləşmiş Ştatları Nəqliyyat Komandanlığının komandanı General Stefan Lyonsun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Dövlətimizin başçısı Azərbaycan ilə Amerika Birləşmiş Ştatları arasında möhkəm tərəfdaşlıq əlaqələrinin mövcud olduğunu bildirərək, ikitərəfli münasibətlərin müxtəlif istiqamətlərdə, o cümlədən siyasi, iqtisadi, enerji və müdafiə sahələrini əhatə etdiyini dedi və uzun tarixə malik əməkdaşlığımızın genişlənməsindən məmnunluğunu ifadə etdi. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarının yüksək səviyyəli rəsmilərinin Azərbaycana səfərlərinin münasibətlərimiz inkişafında rolunu qeyd etdi. Dövlətimizin başçısı Əfqanıstanda ölkəmizin beynəlxalq sülh və sabitliyə töhfə verdiklərini bildirərək, Azərbaycanın bu ölkədə sülh məramlı əməliyyatlarda iştirak edən ilk dövlətlərdən biri olduğunu dedi. Prezident İlham Əliyev Azərbaycanın orada iştirak edən əsgərlərinin sayının bu yaxınlarda daha da artırılacağını və Azərbaycanın Əfqanıstandakı qətiyyətli dəstək missiyasına töhfələrinin, NATO ölkələrinə göstərdiyi nəqliyyat logistika dəstəyinin NATO üzv dövlətləri tərəfindən yüksək qiymətləndirildiyini vurğuladı. Bu baxımdan dövlətimizin başçısı NATO mənzil qərargahına son səfərini və NATO-nun ali orqanı olan Şimali Atlantika Şurasındakı çıxışını xatırlayaraq, orada əməkdaşlığımızın səviyyəsinə böyük önəm verildiyinin şahidi olduğunu qeyd etdi. Əfqanıstanla ikitərəfli münasibətlərə toxunan dövlətimizin başçısı qeyd etdi ki, bu münasibətlər böyük önəm daşıyır və ölkəmiz Əfqanıstan hökumətinə müxtəlif sahələrdə öz yardım və dəstəyini göstərir. Bu baxımdan Prezident İlham Əliyev Əfqanıstanda sabitlik və təhlükəsizliyin təmin olunmasına töhfə vermək məqsədi ilə keçən il ölkəmizin Asiyanın qəlbi İstanbul prosesi çərçivəsində yüksək səviyyəli tədbirə ev sahibliyi etdiyini bildirdi. Azərbaycanda nəqliyyat infrastrukturu, o cümlədən avtomobil və dəmir yolları, hava və dəniz limanlarına böyük həcmdə investisiya qoyulduğunu bildirən Prezident İlham Əliyev, Azərbaycanın nəinki regionda, daha geniş məkanda ən güclü nəqliyyat infrastrukturuna malik ölkələrdən biri olduğunu dedi. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatları Nəqliyyat Komandanlığının komandanı General Stefan Lyonsun səfərinin əməkdaşlığın perspektivləri ilə bağlı müzakirələrin aparılması üçün yaxşı imkan yaratdığını bildirdi. Amerika Birləşmiş Ştatları Nəqliyyat Komandanlığının komandanı General Stefan Lyons ilk növbədə dövlətimizin başçısına Bayraq günü münasibəti ilə öz təbriklərini çatdırdı. O bildirdi ki, Azərbaycan ilə Amerika Birləşmiş Ştatları arasında strateji əlaqələr çox böyük önəm daşıyır. Stefan Lyons Azərbaycanın Əfqanıstandakı qətiyyətli dəstək missiyasında nəqliyyat sahəsinə böyük dəstək verdiyini və bunun yüksək qiymətləndirildiyini bildirdi. O, Əfqanıstanda xidmət etmiş hərbçi kimi Azərbaycanın bu ölkədə yüksək səviyyədə həyata keçirdiyi işlərin şahidi olduğunu dedi.